farklı. Dur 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 şuna.
Azatlık!
Azat seçici. Müstakillik. Bırak onu dedim. Yaxşı saçdı. Yaxşı. Bırak onu çekeceğim. Bir git. Götürüp gel. Başa götür. Mənə tam gəl. Götürüm deyirəm. Sənin yoluna görə gəlmişəm. Deyirəm ona görə gəlmişəm. Eşit müstəqil. Ay şey şey. Yaxşı bırak onu. Bir tek gideceğim dedim. Bir git gideceğim. Bırak. Aa bu günlerim o beynin. Ha onun beyni kandı. Eşit müstəqil. Ya şişsin ya söğüş ha. Bırakıyorum. Sen korkma da. Sen korkma da. Yaxşı da belə şey eləmir. Hamı bilir ki, azadlıq var yoxsa yox? Var, hamı bilir ki, qonun qonşunsan, harada yaşayırsan. Çeç, bundan zıvan yalanmayacaqsan. Millət yazıqdır. Milləti niyə bu günə salıb? Dəryanı saxlayın. Azadlıqla diyorsun lan, qurban olun. Bak, buranın çoxunu mən Heydər Əliyev bağında tanıyıram, akramiyyət edirəm. Adreslərini de bilirik, her şey. Bak, odur, bak, başlar sinetman. Sabah onunla mən söhbət edirəm. Tez dağılacaq. Onda görəcəyik, onlar harada yaşayır. Bak, belədir, lazımdır. Burası var. Aksakalları belə eləmir. Gelmişik, aksakalık, karışmadık biz oraya. Arkada durup kalırız. Ne deyin, ne deyin? Millet koy sözünü desin. Koy ne teklifi var o teklifi desin. Koy hakimiyet onunla razılaşsın. Birini kabul eylesin, üçünü kabul eylemesin. Hiç kim kabul eylemez. Kimin sözüne bakırlar? Kime ne deyirler? Bak, koyun kimi salıbırlar kabağımıza, o yüzden bu yüzden. Müşakurları tutmaksın. Teatr atıblar. Azərbaycan Respublikasının konstitusiyaya əsasən sərbəst toplaşma hüququ var. Elə? Amma bir halda ki, bu hökumət korrupsiya ilə mübarizə aparırsa, bu cürə yersizliklə mübarizə aparırsa, nəyə görə qorxur bir dənə vaxt təyin eləsin, yer təyin eləsin, azad bir dənə piket keçirmək üçün, mitin keçirmək üçün? Nəyə görə qorxur? Nədən qorxur bu mütəşəkkil şəkildə yığışmadan? Nədən qorxur? Bizim deputatlarımız. Baxın, dedik ya, bunu bizim alacağım. Bana deyiz, el sağ olun. Tamınızda. Kimdir bu? Deputatlar.